Ya Allah'ın daşı bitib, yuxarıda daş qalmayıb. Ya daş düşüb başımıza, anlamağa baş qalmayıb. Dünya çönüb bəlasıyla başımıza yağan daşdır. Başımıza yağan daşlar daha bəsdir. Doldu, daşdı. Allah bizə qənim deyil. Bizlə dostdur, sirdaşdır. İnsanoğlu anlamadı. Anlamağa baş qalmayıb. Köhlən atın yorğadadır. Ümid olma, çapanmır. Boz köpəyin köpəşiyib. Daha o da qapanmır. Nankör insan nəyin qaldı? Düz ilqara çatanmır. Çatan başın hayındadır. Saxlamağa baş qalmayıb. Yox Allahın göylərdə daş karxanası, daş yığası. Yox Allahın şilləsi yox, vurub başa baş salası. Bax Allahın ağılsızı, bircə dəli atan daşı 100 ağıllı baş aparıb ayırmağa baş qalmayıb. Allah bizə əl də verib, tutmamışıq ətəyindən. Bəsdir daha yığılan daş, Allah qoru betərindən. Allah bizə mülayimdir, özün qoru qəzəbindən. İnsanoğlu anlamadı, qavramağa baş qalmayıb. Daha başlar dəyişibdir. Başdakı baş o baş deyil. Allah verən bəlaların daşı da heç o daş deyil. Daha başlar qocalıbdır, yaşdakı heç o yaş deyil. Allah bizə hidayət ver, sallamağa baş qalmayıb. Allah bizə baş da verib itirmişik başımızı. İnsanlıqdan mən olmuşuq, şeytan yeyib aşımızı. Biz harama göz atmışıq, örtüb gözü, qaşımızı. Ya da bizə nur gözü ver, ya da bizə nur gözü ver. Baxılmağa baş qalmayıb. Ya Allahın daşı bitib, yuxarıda daş qalmayıb. Ya daş düşüb başımıza, anlamağa baş qalmayıb. Ya daş düşüb başımıza, anlamağa baş qalmayıb. Anlamağa baş qalmayıb. Şeirin müəllifi Rufan Sıraclı. Səsləndirdi Məftun Hüseyin.